Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Hökməli qəsəbəsində həyata keçirdikləri növbəti tədbirlər nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 5 nəfər saxlanılıb. Əməliyyat zamanı həmin qəsəbədə yaşayan Cəmaləddin Alxasov, Aydın Eyvazov, Samir Mustafayev, İldar Nəbiyev və Fərrux Əskərov tutulublar. Onların üzerinde şəxsi axtarış aparılan zaman hazır bükümlər formasında satış için qablaşdırılan narkotik vasitə heroin ve psixotrop maddə metamfetamin aşkar edilib. Saxlanılan şəxslər Hökməli ve etraf qəsəbələrdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını bildiriblər. Tanımadığım bir şəxsən patı almışdım. 45 manata. Mənim Səbəb Salamın Ramiz oğlu, Qovu sakini. Bu günləri Hökməli qəsəbəsində polislər tərəfindən yaxalandım. Üzərimdə patı aşkar olundu. Nəbiyev Eldar Şahverdiyoğlu. Tanımadığım şəxsini almışam, öz istiladam bizim patının. Qobu polis tərəfindən hoşum tutulmuşam, üstümdə aşkarlanım. Faktlarla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Əməliyyat istintak tədbirləri davam etdirilir.